Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Biz Azərbaycan Demokratik Jurnalistlər Liqasının növbəti debatına başlayırıq. Bu bizim sonuncu debatımızdır, 5-ci debatımızdır. Bundan qabaq Azərbaycan Demokratik Jurnalistlər Liqası Azərbaycan Respublikasının prezidentinin yanında qeyri hökumət təşkilatının dövlət dəstəyi şurası maliyyə dəstəyi ilə bu layihəni həyata keçirir. Bizim layihə yeni mediada milli mütəhlükəsizlik məsələlərinin ictimai müzakirənin təşkili adlanırdı. Konkret hər dəfə debatda bizim mövzumuz olub, bugünkü mövzumuz isə yeni mediada peşəkarlıq və vətənpərvərlik mövzudur. Qonaqları təqdim edirəm. Məndən sağda hörmətli həmkarımız Niyaz Niftiyev, Azərinform İnformasiya Agentliyinin rəhbəri. Xoş gəlmişsiniz. Məndən solda bizim hamımızın dostumuz Rey. Son zamanlar qazilər.az internet portalının rəhbəri. Xoş gəlmişsiniz. Qeyd edirəm ki, mövzumuz yeni mediada milli təhlükəsizlik məsələlərinin müzakirəsidir. Bugünkü konkret mövzumuz var. Bu bizim 5-ci debatımızdır, sonuncu debatımızdır. İndiyə qədər bizim həmkarlarımız iştirak ediblər. Bu və digər sosial şəbəkələrlə bağlı, ümumiyyətlə, bu mövzuda yeni mediada durumla bağlı, eyni zamanda peşə davranış kodeksinin gözlənməsi ilə bağlı bütün məsələ müzakirə olunub. İndi bugünkü mövzumuzun konkret söhbət, deməli, peşəkarlıq yeni mediada və vətənpərvərlik. Bəzən bu nəyə görə məsələni belə qoyuruq, Niyaz bəy? Bəzən bizdə bu çox mübahisə doğuran məsələlər yaradır. Deyirlər ki, peşəkarlıq informasiyanı olduğu kimi verməkdir, baxmaq lazım deyil ki, bu informasiya dövlətin, nə bilim, millətin ziyanına sonra nəticə bilər, nəticələnə bilər. Ona baxmayaraq, mütləq həmin informasiya verilməlidir. Amma buna görə ki, bizim peşəmiz bunu tələb edir. Amma eyni zamanda bunun əksini söyləyən adamlar da var, deyirlər ki, vətəndaş mövqeyi var, vətənpərvərlik var. Bəs bu necə olsun? Sizcə bu məsələ necə qoyulur? Siz bu məsələ baxışınız necədir? Peşəkarlıq, təşəkkür edirəm. Yeni medianın strukturu, yeni medianın tələb elədiyi qanunlar əslində Azərbaycan klassik mediasından fərqli şəkildə özünü biruzə verir. Bildiyiniz kimi, yeni media adından da göründüyü kimi bizim üçün yenidir və son 10 ildir, 15 ildir təxminən Azərbaycan mətbuatı, internet məkanında bu kimi media vasitələrindən istifadə edir. Və mən təəssüf ilə qeyd edə bilərəm ki, son vaxtlar Azərbaycanın yeni media məkanında çox ciddi problemlər var. Xüsusən də vətənpərvərlik və peşəkarlığın öpdüyü nəzərindən. Bir məsələni xüsusi qeyd edeyim ki, yeni mediada çalışan həmkarlarımızın bir çoxu jurnalist kimi eləməz saytlarda formalaşır. Yəni, bu da peşəkarlığa çox ciddi təsir göstərir. Əlbəttə ki, təxminən 15 il bundan əvvəl bir jurnalistin yetişməsi, formalaşması üçün müəyyən mərhələlər keçirdi. Redaktor işləyir, korrektor işləyirdi, bir uzun müddət təcrübəyə gəlirdi və ilaxır və s. Və o, özündən əvvəlki həmkarlarının təcrübəsindən istifadə edərək öz jurnalist fəaliyyətini davam elətdirirdi. Amma bugünkü gündə təəssüf ki, azadlığın, pluralizmin, söz və mətbuat azadlığının bizə verdiyi imkanlar jurnalistlərin universitet auditoriyalarından daha çox redaksiyalarda formalaşmasına gətirib çıxarır. Və bir məsələnə də təəssüflə qeyd edeyim ki, həmin jurnalist kontingentinin böyük əksəriyyəti mətbuatla bağlı, jurnalistikayla bağlı qanun vericilikdən xəbərsizdirlər. Deyək ki, kütləvi informasiya vasitələri haqqında qanun növrlərində bir dəfə də olsun açıb baxmayırlar və yaxud da ki, informasiya əldə etmək haqqında qanun və digərlərini. Və bu da dolayısıyla mətbuatda yeni mediada vətənpərvərlik mövzularının azalmasına gətirib çıxarıb. Və siz təsəvvür edin ki, vəziyyət görün nə yerə gəlib çıxıb ki, bilirsiniz, 2007-ci ildə kütləvi informasiya vasitələri haqqında dövlət konsepsiyası təsdiq olundu və 2008-ci ilin iyulun 1-dən başlayaraq bu konsepsiyanın icrasına başlandı və dövlət müəyyən sahələrdə yazıların, mövzuların işlənilməsi üçün layihələr qəzetlərə təklif elədi. Və bu da bundan ibarətdir ki, artıq vətənpərvərlik, milli mənəvi dəyərlər və bu kimi dövlət üçün prioritet olan mövzular medianın üçün 3-cü, 4-cü dərəcəli məsələyə çevrilir. Bu dəqiqə klassik medianı, daha doğrusu yazılı mətbuat istisna olmaqla digər mətbuat orqanları daha çox kriminal, şok xəbərlər və digər xəbərlərə üstünlük, informasiyalara üstünlük verirlər ki, bu da təbii ki, cəmiyyətdə bir mənalı qarşılanmır.
Səbəbi də bəllidir ki, bu xəbərlərlə, bu informasiyalarla özləri üçün müəyyən belə deyək, IP yığaraq cəmiyyətdən mövqe qazanmaq istəyirlər. Və bu kimi xəbərlər ölkənin, xüsusən də müharibə şəraitində yaşayan bir dövlətin uzun müddətli strategiyasına düşünürəm ki, ziddir və media orqanları bu məsələlərdə diqqətli olmalıdır. Təşəkkür edirəm. Deməli, bu mövzu, peşəkarlıq mövzusu hər zaman biz üçün aktualdır. Amma indi vətənpərvərlik bəzən elə çıxır ki, vətənpərvərlik peşəkarlığa mane olan bir hissədir. Siz də necədir? Yəni, siz eyni zamanda həm uzun zaman bu bizim Qarabağ torpağında döyüşən jurnalistlərimizdən birisiniz, Qarabağ müharibəsi veteranısınız və son zamanda bu saytı açmışsınız. Yəni, demək istəyirəm ki, sizin baxışınız necədir? Yəni? Mən ümumiyyətcə bu fikirlər razı deyiləm. Çünki vətənpərvərlik peşəkarlığa mane olur və yaxud peşəkarlıq vətənpərvərliyin müəyyən sərhədini keçir. Mən bu fikirlər razı deyiləm. İnsan yaşadığı ölkənin ən öncəsi vətəndaşıdır. İnsan doğulur, onun təbii hüquq və qanunla müəyyənləşən hüquqları formalaşır. 18 yaşından sonra vəsiqə alır, belə deyək də pasport alır və onun vətəndaşlıq hüquqları yaranır. O, hər hansı bir ölkənin vətəndaşı olur. Eyni zamanda həm konstitusiyada, digər qanunvericiliklərdə, bütün dünyada belədir. Vətəndaşlığın bir məsuliyyəti də var. İnsan, əgər ona yaşamaq hüququ, mənzil hüququ, təhsil hüququ, müalicə hüququ tanıyan ölkənin eyni zamanında o da dövlətin müəyyən prinsiplərini tanımalı, qanun bunu tələb edir və ona riayət eləməlidir. Bütün peşəkarlıq, bütün belə deyək də, fərqi yoxdur hansı düşüncəyə maliksən, liberalsan, kosmopolitsən, demokrat. Bütün peşəkarlıq, bütün o düşüncələr hamısı ölkənin müəyyən prinsiplərinə zidd olmamalıdır. Əlaxüsus da dövlətin təhlükəsizliyi ilə bağlı. Amerikada, Almaniyada, Hollandiyada, belə deyək, Avropada baxırsınız, onlar öz ölkələrinin belə deyək, milli mənəvi dəyərlərini necə riayət edirlər, bayramlarını, öz milli geyimlərini, dini bayramlarını belə. Dini bayramlarını hamısını edirlər. Amma bizim ölkədə həmişə olub bu belə bir belə deyək, insanlar. Bizim ölkədə elə bilinən ki, bir bunlar hər şeyin əksinə gedən insanlar var, hər şey. Məsələn, deyəsən, bugünlər ki, bu iqtisi üstə gəl, iqrib və yaxud da ki, filan deyəcəklər, yox, iqrib üstə gəl, iqtisi olmalıdır. Yəni, hər bir şeyin əleyhinə gedən, hər bir şeyin, belə deyək də, ehtiraz edən bir qüvvələr də formalaşıbdır. Bu da təbiidir, onların əksəriyyəti gənclər olubdur, biz də gənclikdə müəyyən, belə deyək də, o düşüncələrimiz olubdur. Amma dövlət, millət bu iki anlayış arasında olan bütün proseslərdə, bütün münasibətlərdə dövlət və millət öndə durmalıdır. Digər dəyərlər ondan sonra gəlir. Mən qəti razı deyiləm. Peşəkarlıq peşəkarlıq olsun, vətənpərvərlik də vətənpərvərlik olsun. Fikrimi bir haşiyə ilə tamamlayayım bununla bağlı. Bir müəllim, o günləri eşitdiniz, bir köşkün uşağının üç müəllim təmənnasız repetitor. Onları hazırlayıbdır, onlar 692 bal yığıbdır. Bu müəllimlərin fəaliyyəti bir vətənpərvərlikdir. Vətənpərvərlik elə bəzən elə bilir ki, elə Qarabağda döyüşdür, müharibə apardır və s. Xeyr, bir vicdanlı jurnalist, bir vicdanlı həkim, bir vicdanlı məmur, müəllim elə ən vətənpərvər insandır. İnsan öz fəaliyyətində, peşə fəaliyyətində, tutduğu vəzifəsinin icrası zamanı dövləti, milləti nəzərə alırsa, o, əsr vətəndaşdır, əsr vətənpərvər, əsr peşəkardır. Və peşəkardır. Və peşəkardır. Çox doğru deyirsiniz. Yəni, bu mövzunu ümumiyyətlə biz müzakirə eləməyimiz özü də bir fürsətdir. Yəni ki, doğrudan da, yəni, bu kimi mövzular adətən biz reyniniz də bilir, siz də bilirsiniz ki, uzun layihələ həyata keçirmişik. Amma son illər, yəni bu dövlətin siyasətinin nəticəsi kimidir ki, dövlət donor təşkilatları var. Donor təşkilatları məhz bizim millət üçün, dövlət üçün əhəmiyyət daşıyan məsələlərin müzakirəsinə maliyyə yardım ayrı. Bu mövzu da ondan, onlardan biridir. Yəni, çox reyin sözünün qüvvəsi kimi. Biz, bu, yəni son zaman tartışılan mövzudur bu, Niyaz bəy. Yəni, bu, bizim ən böyük, bu, mediada bütün bu işlərin əsasını qədər Həsən bəy Zərdabi, düzdür. Həsən bəy Zərdabi 141 il oldu bu illə, yaxınlarda onu qeyd elədi, iyulun 22-sində. Həsən bəy Zərdabi çox böyük vətənpərvər adamıdır, düzdür. Hansı sahədə özünü sınamadı ki, müəllim kimi, bütün sahədə, axırda gəl jurnalistikaya girişdi. Və jurnalistikada bu əsas qoydu, bu profesional əsası qoydu. Yəni, bu adam peşəkar kimi qəbul eləyirdi kimi, eləyirdik.
Amma ən böyük vətənpərvərdir. O dövrə bütün siyahlar vətənpərvərdirlər. Yəni, bu son zamanı bu haradan çıxıb ki, bu ifadələr ki, vətənpərvərlik bizim peşəkarlığa xələl gətirir. Ya, bu sözü bizə əsası olmayan, kökü olmayan və hər eyni zamanda milləti elə bir sapındıran istiqamətlərdən biridir. Siz düşünürsünüz? Əslində, haqlısınız. Həsən bəy Zərif abini qeyd elədiniz. Bildiyiniz kimi, Həsən bəy Özgür ailəsi xanımı da eyni zamanda Azərbaycanın, o böyük Azərbaycanın Azərbaycan gəncliyinin, xüsusən də bütünlükdə toplumun maarifləndirilməsi istiqamətində kifayət qədər müsbət işlər görüblər. Bugünkü günümüzdə, siz bilirsiniz ki, ümumiyyətlə belə bir tendensiya, siz də qeyd elədiniz, Rey bəy də qeyd elədi, qəbul edilməzdir ki, vətənpərvərlik peşəkarlığa mane olur və yaxud da əksinə. Jurnalistəm də vətənpərvər olmalıdır. Ümumiyyətlə, bütün sahələrin sahibləri həm də vətənpərvər olmamalıdır, vətənpərvər olmalıdır və həm də jurnalist olmalıdır, həm də müəllim olmalıdır. Vətənpərvərlik anlayışı bizim leksikonumuza son 20 ildə daha çox belə deyək ki, istifadə olunsa da, bu da bilirsiniz ki, Qarabağın ermənilər tərəfindən işğalı və digər səbəblər. Amma biz bu termini sözdə deyil, əməldə ifadə eləməyik. Bax, sosial şəbəkələrdə Rey bəy qeyd elədi, sanki bir qrup yaradılıb. Həmin qrup ölkədə baş verən bütün ictimai, siyasi, sosial, mədəni proseslərdə dırnaq arası öndədilər və baş verən hər hansı bir hadisəyə mütləqdir ki, bir don geyindirilir. Qaralama kampaniyası mütləqdir ki, var və təsəvvür edirsiniz ki, o sosial şəbəkə bilirsiniz ki, heç kim həmin şəbəkəyə nəzarət edə bilmir və onlar istədiklərini yazırlar. Və nəticədə də ətrafda olan gənclik, ətrafda olan müxtəlif peşə sahibləri də baxmayaraq ki, onlar obyektiv olmasalar da, subyektiv fikirləri əsaslandırsalar da ciddi düşünməyə məcbur olurlar. Bu 50 nəfər, 100 nəfər arasında aparan təbliğatda mütləqdir ki, 1-2-3 nəfəri yoldan çıxarmaq mümkündür. Və ona görə də bu kimi layihələrin həm sosial əhəmiyyəti var, həm ictimai siyasi əhəmiyyəti var və düşünürük ki, biz bu kimi layihələrlə, bu kimi efir vaxtlarından istifadə edərək cəmiyyətin düzgün istiqamətləndirilməsi üçün çalışmalıyıq. Əslində, gənclik üçün nə lazımdır? Onun üçün maarifləndirmə və onun cəmiyyətdə növbəti mərhələdə tutacağı yeri göstərmək bizlərin borcudur. Bu müəyyənləşdirmək bizlərin borcudur. Biz bunu yeni media vasitəsilə də edirik, yazılı mətbuat vasitəsilə də edirik. Amma prioritetlər var ki, biz onu tək başına eləmək mümkün deyil. Görürük də, media bu prosesdə iştirak eləməlidir. Deyək ki, bir nəfərdən, iki nəfərdən, beş nəfərdən ibarət olan saytlar da bunu eləməlidir. Böyük bir, belə deyək də, oxucu auditoriyasına malik olan internet portallarda bu fürsətdən istifadə eləməlidir. Və vətənpərvərlik olan yerdə Rey bəy qeyd elədi. Hər hansı bir, belə deyək də, ayrı seçkilikdən söhbət gedə bilməz. Burada söhbət siyasi hakimiyyətdən yox, vətəndən, dövlətdən gedir. Və biz bu prinsiplərin qorunması istiqamətində həm sosial şəbəkələrdə, həm media vasitələrimizdə güclü iş aparmalıyıq. Təşəkkür. Rey, eyni zamanda son zamanlar hadisələr baş verdi. Yəni, siz də bu hadisələrin içində olduq. Yəni, millət üçün, dövlət üçün çox əhəmiyyətli hadisələr vardı ki, təhlükəsizlik kəsb eləyirdi, yəni milli təhlükəsizlik idi. Yəni bu həm aprel ayında baş verən hadisələr, ümumiyyətlə ondan sonraki bəlkə o tipli deməli maştabına görə hadisələr. Sizcə bu internet mediada məsələn necə görünür? Siz orada nəyi müşahidə edirsiniz, nə doğrudur? Ümumiyyətlə tendensiya hansı tərəfə gedir? Yaşlılığa doğru gedir? Ümumiyyətlə yadıyam da bir məsələn mən qeyd edeyim. Həmkarımız Niyaz bəy bir məqama toxundu. Bu sosial şəbəkələr. Adicə avtobusda gedəndə bir hadis olur, avtobusda ona 5-6 münasibət olur. Hər kəs öz səviyyəsinə görə, hər kəs öz dünya görüşünə, təhsil səviyyəsinə görə məsələlərə münasibət bildirir. Sosial şəbəkələr də elədir. Yəni, bir ciddi bir hadis olur, bir ciddi bir həmkarımız bir müzakirə atır. Tanımadığım bir adam girir ora, məsələn, mahiyyəti qalır bir tərəfdə, başqa söhbətlər edir, başqa bir istiqamətə yönəldir. Burada həm də bir oradakı o yəsizlik, başı pozuluq, həm də ki, orada bir elə kim istədə ora girib müdaxilə eləyə bilir. Yəni, heç də bunun hamısı belə bəyək dediyimiz o müəyyən təbəqələr, müəyyən insanlar deyil, həm də bir savadsızlıq, səviyyə məsələsi var da, belə deyək. Müəyyən insanlar var ki, öz səviyyəsini uğrun orada çıxıb danışır, deyil, filan da. Bu məsələnin bir tərəf. Digər bir tərəf. Birisi ki, aprel hadisələrindən öncə 2014-cü ilin yayında hələ
Avqust ayında Cəxərdə ermənilərin belə deyək təxribatının qarşısının alındı, primitiv tədbirlər gördü Azərbaycan Silahlı Qüvvələri. O zaman mətbuatda çox böyük bir xaos var idi. Şaşkınlıq var. Və o xaosun ən əsası da bu məsuliyyətsizlikdən yaranan xaos idi. Bir qism belə deyək, ölkəmizdə gizli deyil bu, müxtəlif ölkələrin maraqlarını xidmət edən adamlar var, bir onların cəhdləri var idi. Eyni zamanda da insanların bilməməzlikdən, öz məsuliyyətini dərk etmədən, anlamamaqdan etdikləri işlər var idi, atıqlar, adımlar var idi. Mən 91-93-cü illərdə Silah Azərbaycan ordusunun tərkibində döyüşmüşəm, erməni işğalçılarına qarşı Şirmizliyin batalyonunda milli qəhrəman şəhid polkovnik kəşfiyyat dəstəsində olmuşam. Və bunu dəfələrlə demişəm, bu verilişdən də istifadə edib bunu demək istəyirəm. Bəzən biz düşmənin bir tankının, bir zirehli texnikasının, 100 nəfərlik bir canlı qüvvəsinin yerini müəyyənləşdirmək üçün bir həftə 8 gün gedib meşələrdə yatıb. Erməni 3-4 postunu adlayıb keçirdi düşmənin arxasında qaldı ki, görə, məsəl üçün, en postunda bunun 2 tankı var idi. Getdi ki, burada deyil, bu hara gedirdi. Komandanı taşır verdi ki, yəni bunu araşdırdı. Çünki onlar hücum edə bilər, müxtəlif belə deyək də həmlələr edə bilər. Ona görə də onu araşdırdı. 2014-cü ildə bizim insanlarımız düşünmədən 50 tank filan yerdən belə getdi, 5 tank filan yerdən filan getdi. Bunların hamısını... Dislokasiyanı deyirdi. Bir erməni, məsəl üçün, erməni kəşfiyyat idarəsinin əməkdaşları oturur orada. Haradan hara nə getdi, haradan hara getdi, təxminən belə ki... Mən inandırım sizi, bu günləri dünyanın elə bir vaxtıdır ki, düşmənin istifadə edədiyi tankın zirehinin hansı ölkənin istehsalı olduğunun da əhəmiyyəti var. Fagos deyilən tank əleyhinə raket var. Məsəl üçün, onların dəlmə, deşmə imkanları var, zirehin ona qarşı olan zirehlər var. Yəni, bunların hamısını çəkib qoyurur, düşmən də görür ki, bu elementar bir şey deyil bu. Ən azından baxır ki, bu, məsəl üçün, filan istiqamətdə gedən tankları ilə qrantamiyyatla vurub məhv eləmək olar, fagosla vurub məhv eləmək olar. Bunların fərqinə varmadılar və haqlı olaraq ondan bir qədər sonra keçən idi, deyərsən. Avqust müşavirəsi. Hə, avqust müşavirəsi oldu. Hörmətli akademikimiz, Prezident Administrasiyasının rəhbəri, Ramiz Mehdiyev rəhbəri ilə bir müşavir oldu. Orada o məsələlər deyildi. Amma şükürlər olsun ki, aprel ayında bu istiqamət düz getdi və xeyli, belə deyək də, media özünü belə yaxşı apardı, o mənada düzgün məqamlar tutdu. Düzdür, yenə də sosial şəbəkələrdə müəyyən informasiyalar yayılırdı. Bunların içərisində həm də nə var idi? İnsanlar, məsəl üçün, arzulardır da, indi elə bilirdilər ki, bu əməliyyətin mahiyyətini bilmirdilər ki, bu əməliyyət nədir? Təbii ki, normal idi, yəni həm biləsi deyil. Amma ilkdən də gözlənən bu idi ki, çünki Zakir Həsənovun Müdafiə Nazirliyinin bəyanatları var idi. 3-4 bəyanat səslənmişdi ki, ermənilərin atəşləri, hansı ki, arteriyadan atırlar, ağır silahlar istifadəri dinc əhalimiz üçün təhlükə yaradır. Biz onların həyatını xilas etmək üçün yenidən ağır bir təhlükə, ciddi təhlükə olarsa düşmənin həmin əraziləri susulacaq, nəzarətə götürüləcək. Burada Zakir Həsənovun bəyanatlarında təxminən bunu demişdi. Və bu da həmin bir əməliyyat idi. Amma insanlarımız Şuşanı azad elədi, Cəbrayılı azad elədi, biz onları bu kimi arzularını hamı istəyirdi ki, bu real olsun. Amma əslində bütün hərbçilər bilirdi ki, bu hara qədərdi, harada yəni, təxmin olunurdu və o da şükürlər olsun, çox böyük uğurla, çox böyük peşəkarlıqla hazırlanmış, hamımız gördüyü əməliyyatları başa çatdı. Təbii ki, itkilər də var idi, bu itkilər də olasıydı, çünki Ohaniyan xətti, 20 ildə onlar təbliğ edilər Ohaniyan xətti, hansı ki, Azərbaycan ordusu onu bir anın içində əzdi keçdi. Təbii ki, ərazi minalı idi, onlar da yatmamışdılar, biz düşməni heçə vaxt zəyib bilmirik. Onların da mənyət silahı, sürsatı, arxasında duran qüvvələr tərəfindən təminatı var idi. Və bu gözlənilən idi, hərbi qaydalara, hərbi, belə deyək də, ehtimallara uyğun hesablasaq, elə bir ciddi də itkilərimiz olmayıb, alınan nəzarətə götürən ərazilər. Mən indi buradan efirdir, efirdən yəni müəyyən vəsələri açıqlamıram, amma inandırım siz ki, elə ərazilər nəzarətlərə götürülüb ki, biz o əraziləri, orada bir post var, indi mən demirəm, bu postu biz almaq üçün yüzlərlə itki vermişdik bu illər ərzində, biz Qarabağ savaşında, biz ala bilməmişdik oranı.
Amma oranı çox cüzi bir itki ilə, həmən postu, İmino postu çox cüzi itki ilə aldı. Amma görün, mətbuatda nələr yazılır, nələr deyilir. Biz elə ondan qayıdırıq ki, məsələlərdə hər halda o bu maarifləmə işləri ona xidmət eləməlidir ki, və insan bizim həmkarlarımızdır. Biz əslində həmkarlarımız bu işlə məşğul olan əsr jurnalistika bilir ki, söhbət nədən gedir, nəyiniz yazmalıdır. Amma bu sosial şəbəkələrdə, yeni media, bu xəbər portalları gündə yaranır da. Yəni hər halda buna görə bu söhbətlərin həm də ona görə təsiri var ki, aşağı olan bilsinlər ki, elə şeylər var, bu jurnalistikaya aiddir. Sən jurnalistikasın. Sosial şəbəkələrdə hər kəs yazır. Sosial şəbəkələrdə inanmayan da çoxdur. Deyirlər ki, harda oxudun falan. Hər şey yox, o dəqiqdir. Dəqiqləşdirir. Hacı daha yaxşı bilər. O uzun müddətdir agentliyə rəhbərlik eləyir. Biz yeni mediada olan bunlar artıq o agentlik. Elə mən ona gətirirəm, bəli. Qəzetdə xəbər yaza bilməyən adam bu gün sayt rəhbəridir. Bax, problemlərdən biri. O böyük fəcialər var hər halda. Bəli. Rey bəy, aprel hadisələrinin və ondan qabaqki avqust müşavirəsini xatırlatdı. Mən də bir cümlə ilə qeyd edeyim ki, həqiqətən də avqust müşavirəsi ondan sonrakı proseslərdə milli təhlükəsizliyin qorunması istiqamətində medianın üzərində böyük öhdəliklər qoydu. Və siz hamımızın gözümüzün qarşısında baş verir. Xatırlayırsınızsa, son cəbhədə baş verən hadisələrdə Azərbaycanın köklü və peşəkar jurnalistikası bu məsələdə Dövlətxan Zələsin bəyanatları ilə kifayətləndi. Təəssüf ki, və yenə təəssüf ki, nəzarətsiz olan sosial şəbəkələr bu məsələdə öz fəallıqlarını, dırnaqarası fəallıqlarını nümayiş etdirdilər və bəzi yeni media nəşr orqanları da, saytları da həmin statuslara istinad edərək Azərbaycan ordusunun siz qeyd elədiyiniz kimi dislokasiyasının, ordunun yer dəyişməsinin və yaxud da digər hərəkət istiqamətin mətbuatda dərc eləmək, belə deyək, məcburiyyətində qaldılar. Amma baş verən hadisələr onu göstərdi ki, bütünlükdə media bu məsələdə təmkinli oldu, təmkinli davrandı və o yeni informasiya cəmiyyətinin tələb elədiyi bir status var, bir deviz var. Həm informasiyanı qorumaq, həm informasiyadan qorunmaq. Və biz media olaraq bu məsələdə demək olar ki, peşəkarlığımızı qoruyub saxladıq. Təbii ki, dövlətin müvafiq qurumlarının rəsmi bəyanatları da bizim bu, belə deyək, özümüzü mədəni aparmağa sövq elədi. Davamlı olaraq informasiyalar verilirdi. Bildiyiniz kimi, Müdafiə Nazirliyinin rəsmi internet səhifəsi gündə ən azı 5-6 dəfə cəmiyyəti məlumat mətbuatıdır və cəmiyyəti məlumatlandırırdı. Və eyni zamanda qaynaraq xat fəaliyyət göstərirdi və Azərbaycan mediası da bu qurumların xəbərlərinə istinad edərək cəmiyyəti maarifləndirirdi. Və təbii ki, bəzi qüsurlar baş verdi, bu da cəmiyyətin sevincindən xəbər verirdi. Rey bəy qeyd elədiyi kimi, ordunun hansısa ərazilərin geri qaytarması və yaxud da ki, müxtəlif fotolar paylaşırdılar və bu da insanların sevincindən, qələbə həsrətindən doğan bir şey idi. Ümumilikdə bütün proseslərə mən düşünürəm ki, bu elə də ciddi təsir göstərmədi. Amma bu tövrükdə mətbuat bu məsələdə dövlətin milli təhlükəsizlik prinsiplərindən çıxış eləyərək o informasiyadan qorunma prinsiplərinə düzgün əməl elədi. Və mətbuat əslində elə belə də olmalıdır. Əslində belə də olmalıdır. Çünki o yerdə ki, milli təhlükəsizlik söz konusudur, həmin ərəfədə biz artıq peşəkarlığımızı, belə deyək də, o vətənpərvərliyə və yaxud da birin digərinə qurban verməməlidir. Mən sözümü ona gətirirəm ki, yəni bu bizim də araşdırmalarımız onu göstərir ki, yəni biz də qərb mətbuatına deməli üst tutanda nəyi görürük? Məsələn, orada heç kimin ağlına gəlməz ki, məsələn, tutaq ki, çox böyük nüfuzlu media qurumlarına, çox ciddi qurumlara, məsələn, tutaq ki, İngiltərənin tutaq ki, Guardian-a deyək, tutaq ki, məsələn, Amerikanın New York Post-una, Washington Post-una deyək də o səviyyəli. Heç kim oradan ya Ağ Evdən ya da ki, başqa bir deməli dövlətin qurumlarından ora sifariş gələ bilməz. Düzdür? Yəni biz bunu qəbul eləmirik. Amma biz nə görürük? Bu həmin nəhəng media qurumlarının fəaliyyətində bir vətənpərvərlik görürük. Dövlətin səhsiyyətinə hörmət görürük. Ya bu insanın içindən gələ məsələ. Ya biz də davamlısamız ona yəni məsuliyyətin dərk edir. Bəli, yəni jurnalist Azərbaycan jurnalisti xəbəri verəndə bu artıq senzor özü olmalıdır. Daxilisi, vicdansı. Yəni bu bunu verdi. Dövlətinə burada xələl gəlirmi? Millətinə burada xələl gəlirmi? Bu məsələ bu. Biz onu istəyirik. Siz haqlısınız. Məsələn, Alman mətbuatında indi biz digər ölkələrin mətbuat tarixlərini də mütaliə edirik, diqqət edirik. Alman mətbuatında, xüsusən də mətbuat şurasının prinsiplərində belə bir məsələ var ki, xəbər üç cür olur. Məsələn,
elə xəbərlər var ki, elə xəbərlər var ki, o yazmaq üçün. Elə xəbərlər var ki, o xəbəri redaksiyaya ötürürlər, amma deyirlər ki, bunu yazma. Amma elə xəbərlər var ki, birbaşa redaktor üçün. O müəyyənləşdirir. O müəyyənləşdirməlidir. Bu xəbər verilməlidir, verilməlidir. Və bizim bəzən xoşlamadığımız Avropa cəmiyyətləri, Avropa mediyası həqiqətən də bu məsələdə çox peşəkardır. Onlar üçün dövlətin milli təhlükəsizliyi, vətənin milli təhlükəsizliyi ən ündə vəzifə kimi qarşıya qoyulur. Və bu ənənə illərlə davam edir. Bəli. Elə bil ki, toxunulmaz bir kultdur və ona heç kim toxunmur. Redaktorlar dəyişsə də, rəhbərliklər dəyişsə də bu ənənə dəyişmir. Strategiya uzun müddətlidir. Bu yaxınlarda Türkiyə hadisələrin, siz xatırlayırsınız, medianın hansı gücə malik olduğunu, mətbuatın hansı gücə malik olduğunu biz bu məsələdə bir daha hiss elədik. Və mətbuatın, dövlətin, vətənin düzgün yanında düzgün mövqədə olmasını biz ilk növbədə belə deyək də, darbəçi cuntaçılar ilk növbədə medianı ələ keçirdilər. Və onlar cəmiyyəti bildiyiniz kimi Türkiyənin bizim də çox sevdiyimiz və bizim də evlərimizdə hər zamandan TRT kanalını zəbd elədilər ki, xalqa burada müraciət eləsinlər. Və mətbuat bütün, belə deyək də, zora, zülmə, darbənin verə biləcəyi, belə deyək də, təsirə baxmayaraq yenə də dövlətin yanında oldu, yenə də Türkiyə Cumhuriyyətinin, demokratik cəmiyyətinin yanında oldu və fürsət düşən kimi öz sözünü dedi bildiyiniz kimi prezident. Yəni bunu biz onda bunu heç kim kənardan idarə eləmədi. Elə bir xaos var idi ki, əlbəttə idarə olunmaz. Bəs biz də bizim məqsədimiz odur ki, biz də yəni o səviyyəyə çataq ki, yəni bizim verilişimizin çox təəssüf ki, nə qədər müddət də məhduddur. İndi bizim də bu verilişimiz proqram başa çatmayacaq. Ona görə də qısa olaraq, yəni ki, bu son nə kimi deyə bilərdim. Fikrimi bununla tamamlayım ki, burada peşəkarlıq, vətənpərvərlik, təşkilatların problemidir. Bu məmurların da problemi var. Məmurlar informasiya ilə işləyə bilmirlər, jurnalistlər. Bəli, o tərəfdə var. Məmurlar çox. Bir jurnalistdən isə 1000 məmurdadırlar. Yerlərində deyirlər. Azərbaycanda mətbuat xidmətlərini barmaqla sayıla bilən mətbuat xidməti var ki, vicdanla işləyir. Hə, vicdanla salır, başını aşağı işləyir. Yəni bütün suallara cavab verir. Və yaxud da elə ki, məmurun özü danışığına fikir vermir, elə informasiya verir ki, məsələn, evet. Mən ad çəkmirəm, elə ciddi strukturun rəhbəri, elə mətbuatı informasiya verir ki, peşəkarlar o çox təhlükəsizdir. Məsuliyyətsiz. Məsələ, çox məsuliyyətsiz və dilitant açıqlamaları gülmək, belə deyək də, lağlağa obyektinə çevirir ki, bu işlərdə birinci günahkar məmur var. Doğru, informasiyanın alınması ilkin mənbə çox önəmlidir. Hı. Çox doğru görürsün. İndi, və sizin... Mən də düşünürəm ki, bütün təəssüflərə baxmayaraq, Azərbaycan mətbuatı inkişaf edir. Azərbaycan mətbuatı həqiqətən də vətənpərvər mətbuatdır. Söz nəsil mənasında mətbuatdan gedir. Və biz bizdən qabaqki həmkarlarımızın yolunu tutub getməyə çalışırıq ki, onlar həqiqətən də mətbuatla dövlətə, vətənə xidmət ediblər və düşünürük ki, sadaladığımız xırda qüsurlar da bizim bu kimi layihələrdən sonra onlar da özlərini düzəldəcəklər. Sizin mariflənmə işləri ilə. Bəli, bu mariflənmə işləri də həmin internet media rəhbərlərini, əməkdaşlarını da digər belə deyək, peşəkar həmkarlarının yolunu getməyə sövq edəcək. Çox doğrudur. Onsuz da yəni iş olan yerdə təbii ki, müəyyən qədər qüsurlar olur, olmalıdır. Elə, məsələn, həmin qüsurları aradan qaldırmaqsın da bütün bu işlər görülür. Biz hamı birlikdə, yəni həmkarlar olaraq birlikdə, vətəndaş cəmiyyəti olaraq birlikdə bu məsələlərdə düzgün yol seçməyə, əsl peşəkarlığı saxlamaq şərti ilə sözə, mətbuata xidmət eləyərək eyni zamanda dövləti də unutmamaq şərti ilə dövlətin, bu millətin inkişafı, bu millət dövlət olmayandan sonra onun mətbuatı kimə lazım olacaq. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bununla da bugünkü verilişimiz başa çatdı. Bu bizim sonuncu debatımızdır. Ümid edirik ki, növbəti layihələrdə, debatlarda görüşəcəyik. Xoşça qalın, sağ olun.